Gelmeyip de. Akan seni vermedi, aldattı eder beni. Görmek isterim seni, göster üzün aynadan, aynadan, aynadan. Aynada güzel aynadan, baldadan güzel baldadan. Kahın garaz üzerim, yürü meydana. Hörmətli babalar, nənələr, qohumlar, gözləriniz bir daha aydın olsun, var olun sənə görəm. Var olun, var olun babalar, nənələr, gözümüz aydın olsun. Allah mübarək eləsin. Bəli, mənim əzizlərim, növbət sağlıqlarımızı qeyd eləyək. Ataların, anaların şərəfinə qeyd eləyək. Ramazan qardaşım, gözün aydın olsun, Allah mübarək eləsin. Bəyimizin anası. Minaya bacım, göz qız aydın olsun, Allah mübarək eləsin. O cümlədən gəlinimizin valideynləri. Sabir qardaşım, gözün aydın olsun. Elə də Şəhla müəllimə, göz qız aydın olsun. Gözləriniz aydın olsun. Allah mübarək eləsin. Qoy belə gözəl günlər atalara, analara Allah nəsib eləsin. Ramazan, yaxın gəlirsən. Qardaş, gözlərin aydın olsun. Bugün hər kəs sevinə-sevinə gəlib, elə bizlər də, amma ən çox sevinə sizlərsiz. Yəqin burada Sabiri əvəz eləyən qızımızın əmlərindən, daylarına kimsə varsa,
O cümlədən, əgər Şəhla müəllimənin özü buradadırsa, yoxsa mən xahiş edirəm, xalalarla, mamalarla yaxın gəlsinlər. Hər məclisdə, hər bir işdə, Mehralı müəllim, olmalıdır ata başda. Hər məqamda, hər gərdişdə, olmamaq üçün xata başda, olmalıdır ata başda. Sərvər, atalıq çox çətindir. İtirmək olmaz zəhmətinin. Ata adını şəxsiyyətini, hamı tuta adını başda, toyda, şanda. Ma belə gözəl gündə, oğlun qızın toyunda olmalıdır. Ata, ana başda. Gözünüz aydın olsun. Mehralı var olun. Ayaz var olun qadınıza. Hər bir qız xoş gəlibsiniz. Analar, bacılar xoş gəlibsiniz. Mənim ailəm bir iş gündə xoşbəxtlikdir. Sağ olun. Gələn əhləniniz var olsun. Balalarımıza xoşbəxt arzu edirəm. Allah xoşbəxt edirsin. Xoşbəxt olsunlar, qoşa qarsınlar. Bugünkü gündə bəylə gəlinin xoşbəxt gündə Allah Taala ona xoşbəxtlik versin, naz nimət versin. Xoşbəxt olsunlar, oğlu qızı olsun. Var olun, var olun, dəyəri atalar, analar, bir daha gözünüz aydın olsun. Allah mübarək eləsin. Bəli, bəli, nənəmizin tərəfindən. Onda belə eləyək, bəyimizi, gəlimizi dəvət eləyək. Nənəmizin gözəl bir hədiyəsi var nəvəsinə. Var oğlum, valla. Allah bizə də belə nəsib eləsin belə nənələr ki. Daldana sökənə yer, insan insana. Hədiyəm təqdim edin. İnsan insana, onlara da arxa duran oğuldur, oğuldur. Vallahi belə nəniyə alqışlamaq lazımdır. Cibin dolusun, ay nənə, cibin dolusun, ay nənə, var ol. Ay, stop. Görməmişəm bu döyüşə. Yar yandan olsun, qoşa qarsınlar. Ramazanın üzü ağ olsun, gəlimin üzü ağ olsun, qohum qardaşınla barabar. Qadan alım, canın sağ olsun. Balam, qadan alma, saxla biləsəmi? Saxla qadan alım. Budur, bak, ver, ver gəlinə ver, gəlinə ver. Saxla kim yox? Gəlinə ver, özümü şirin elə gəlinlə. Vermə, qadın alım, sənin payındır, sənin boy görməndir, qadın alım. Sana qurban. Var ol, mən sənin qadın alım. Ana, indi gözəl bir mahnı gəlsin mi? Qalımın gəlinimin üzü ağ olsun. Amin. Sağlıqla, salamatlıqla toy elədi. Üz ağlığınla, nəvəmin də yenə canına can sağlıq. Amin, yarabbim. Namısınla toy elədi. Həm qızım ol, həm gəlinim, ay mənim gözəl gəlinim. Həm qızım ol, həm gəlinim, ay mənim gözəl gəlinim. Həm qızım ol, həm gəlinim, ay mənim gözəl gəlinim. Həm qızım ol, həm gəlinim, ay mənim gözəl gəlinim. Sən ay qızım, ay mənim dan ulduzum. Xoş gəlim sən ay qızım, ay mənim dan ulduzum. Getdi başa bu azım, ay mənim gözəl gəlinim. Getdi başa bu yazım, ay mənim gözəl gəlinim. Gəlinim, gəlinim, ay gəlinim. Xoş gəlim sən ay gəlinim. Gəlinim, gəlinim, ay gəlinim. Xoş gəlim sən ay gəlinim. Həm qızım ol, həm gəlinim, ay mənim gözəl. Qızım ol, həm gəlinim, ay mən gözəl gəlinim. Öz-özümə güvənim.
qardaşı təbrik edir. Oğlumun toyudur bugün, oğlumun toyudur bugün. Atalar, analar, Allah mübarək eləsin. Dağ-dağa söykənər insan insana. Onlara da arxa duran oğuldur. Doğru demiş gözüm aydın atalar, Zəbur, İncil, Tövrat, Quran oğuldur. Hər kimin həyatda varsa da oğul. Həyatda varsa da oğul, artar günü gündən dövləti pulu. Qardaşım qardaşa, bacının da qulu. Düşmənə də zərbə vuran oğuldur. Var ol qardaşım, var ol Ayfar. Behral müəllim, ayaq qardaşım, buyur, buyur. Oğul ya qız fərqi nədir? Hər ikisi can meyvəsidir. Allah bütün balaları saxlasın. Buyursa.
O cümleden ben xahiş edirəm bəyimizin kardeş bacıları, başta Emrah Səhrad olmaqla çoxlu sayda kardeş bacılar var. Əmi, dayı, xala, bibi evlatları, hər birisi kardeş bacılar. Bir sözdən, kardeş bacı sevgisi olan herkes buyursun meydana. Artık buyurun, gəlirlər buyurun. Maşallah bir-birinə yaraşıqlı kardeşlerim. Bəli, bəli, adlar yazmamış. Çünkü maşallah çoxdular. Subaylarımıza bu güzel günden Allah nəsib eləsin. Ailələr də ki, öz ailələrindən, öz evlatlarından xoşbəxt olsunlar. Gözünüz aydın olsun, ay kızım. Emrah kardeş dedilər başta, o kardeş yoxdur, hələlik. Allah xoşbəxt olsun, uzun ömür, can sağlığı, oğul uşaqlı. Allah xoşbəxt eləsin. Allah xoşbəxt eləsin. Allah xoşbəxt eləsin mənim qardaşımı, qoşa qarıyım, qoşa yarıyım. Ürəyiniz cəl olsun hər şey. Xoşbəxt olsunlar. Xoşbəxt olun qardaş, qoşa qarıyım. Birinizin sözünə baxanlar olun. Xoşbəxt olun qardaş. Allah xoşbəxt eləsin dedə. Xoşbəxt olsun. Ay var oğlum. Ekrem Qaqaşım, kardeş oğlu. Ay Ekrem. Deməli mərməzlər, Fuad, deməli Azərbaycanda, Qazaxıstanda, Türkiyədə ürəkləri, qəlbləri burada olan kardeş bacılar var. Onları da təbrik edirəm. Buradan salamlayırıq hər birisini. Gözlər aydın olsun. Allah xoşbəxt eləsin, qoşa qarsınlar. Var oğlum, gözəl bir şərşuh bir musiqilərimizlə. Kardeş ki, səni bəxş edən, tanrıya qurban. Kardeş bana söyləyən, dilinə qurban. Sevgilinin ürək gel ömrümə ışın saç boyuna qurban olur başın üstə ayıram damarında qanınam qoruyucu mələk şirin nazlı bacım sən istumu dünyana qardaş sənə qurbanam nəğmə dolu sözümlə xoş günümə heyranam sənsən başımın tacı qardaş sənsən ömrümün yazı qardaş sənsən qəlbimin odu qardaş qardaş gözümün nuru qardaş
olsun. Sarışın, sarışın. Eyvah!
Hacıoğlu xahiş elədi, nurlar. Eşk olsun. Güzel. Sizsiniz yine başka mahnet. İnşallah ilerleyen dakikalarda bir güzel. Sağlıklarımız çoktu. Var olasınız. Oldu kazanınız. Canınız sağ olsun. Allah barış eylesin toyumuzu. Süper. Var olun. Ağlama benim babam. Güzel bir mahnet. Doğrudan da atalara, analara eşk olsun. Allah hiç vakti oğul uşak karşısında atıya anıyı sınağa çekmesin. Allah barış eylesin. Kardeşlerine de xahiş edirlər. Tofi kardeşim, hanlar kardeşim, meclis ile bizler de xahiş edirik. Güzel bir türk mahnısı. Ağlama benim babam. Bəli, rəqslərdən sonra bir qulaq atsa qonaqlar da, qohumlar da, qudalar da bir gözəl mahnını dinləsinlər. Buyur qardaşım. Çox sağ ol, var ol ustaqa. Xahiş edən qardaşlar, Tofiq qardaşın baxışda olmaqdan hamısı çox sağ olsunlar, var olsunlar. Bəli, Allah var eləsin atalarımızı, analarımızı, dünyasını dəyişənlərə də Allah rəhmət eləsin. Ağlama benim babam, ağlama mazlum babam. Para gün geçer babam, bir kapıyı kapayan yine açar babam. Ağlama mazlum babam. Sar babam, ağlama mazlum babam. Kara gün geçer babam, bir kapıyı kapayan yine açar babam. Allah büyüktür babam, hey. Sekiz köşe kasket eyle, omuzumda sakosuyla, hey. Ah bu adam benim baba. Sekiz köşe kasket eyle, omuzumda sakosuyla, hey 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 hey. Cebinde yok parası, kafrador sigarası, yüreğindedir yara. Altı çocuk büyütmüş bir işçi maaşıyla bu adam benim babam.
babam. Ağlama benim babam, ağlama açar babam. Kara gün geçer babam. Bir kapıyı kapayan yine açar babam. Ağlamazdım babam. Ağlamazdım babam. Ağlamazdım babam. Kara gün geçer babam. Babam ay, ay. Bir kapıyı kapayan yine açar babam. Allah büyüktür babam. Biçare beni bükey hey. Bu adam benim babam. Derdi dağlardan büyük. Biçare beni bükey hey, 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 hey. Bir gün olsun gülmemiş. Rahat nedir bilmemiş. Gözyaşını silmemiş. Bir lokma ekmek için kimselere eğilmemiş. Bu adam benim babam. Ağlamam açar babam. Ağlamam azlım babam. Kara gün geçer babam. Bir kapıyı kapayan yine açar babam. Ağlama açar babam hey. Ağlamazdım babam. Ağlama açar babam. Kara gün geçer babam hey. Bir kapıyı kapayan yine açar babam. Allah büyüktür babam hey. Var olun kardeşlerim, var olun kardeşlerim, çok sağ olun. Allah hiçbir atı anıyı ailesinde utandırmasın. Emler, mamalar şerefine qeyd eləyək. Emler, mamalar öz ailelerinden, öz evlatlarından hem gözəl toyumuzun zəhmətini çəkirlər. Həm də bu gözəl toyumuzda iştirak edirlər. Hətta bu gözəl toyumuz üçün Almatadan gələn mamalar da var. Qədəmlər hər zaman toya şana gözəl günlər olsun. Əmlərindən başda Rasim. Ay Rasim əm, gözün aydın olsun Rasimin. Xaç olunur, yaxın gələsiniz. Hamıdan da çox əziyyət çəkən Fazil, gözün aydın olsun. O cümlədən əmlərindən Rafiqin, Bayramın, Mirzənin, Bəxtiyarın, Ələkbərin, Əkbərin, Akifin, gözünüz aydın olsun. Maşallah, çoxlu sayda əmlər var. Mamalarından canları sağ olsun əbir. Amin Allah. Mamalarına Xalidənin, Nazilənin, Gülüydənin, Zərifənin. Zərifə maması bu gözəl toyumuza, imenlu bu gözəl toyumuza gəlib. Hər hoş zaman gəlir. Toya şana gözəl günlərə. Frəngiz mamasının, Təranənin, Nəzakətin, Elbəniz, Gülbənizin, Aybənizin, Günəşin, Qüdrətin, Raysənin, Sənəm, Diləpürüz, Bənövşə,
O cümleden burada olmasalar da Zengasov döne döne tebrik Bekir edelim. Kardeşim ile babalar. Nargile maması Kazakistan'dan Zengasov tebrik edir. Laf güzel, laf güzel. Güzel günün olsun. Zengi hemşire hayır işler olsun. Beyimize geldiğimize hoşbaxtlık diliyoruz. Çok sağ olun, çok sağ olun o zengiler. Her zaman o yaşana güzel günler olsunlar. Amin ya Rabbi. Demel Fuat, o cümleden Xənimə maması, mətanət maması gələ bilməsələr də bu gözəl toyumuzu Albatadan təbrik edirlər. İndi hörmətli əmlər, hörmətli mamalar, yaxın gəlirsiniz, gözəl təbrik edirsiniz. Bu gözəl toyumuzu Albatadan, Rusiyadan gələn qonaqlar, bacılar, qardaşlar Gürcüstan torpağına, vətəninə qədəmlərini qoyanda hər zaman toya şana gözəl günlər. Amin yarabbim. Var olsunlar, bacım xoş gəlmişsiniz. Əmlər haradadır, mən xahiş edirəm. Ən azından bir 30 dənə əmin adını qeyd eləmişəm. Akib buyur. Allah xoşbəxt eləsin, mehriban olsunlar, şirin olsunlar. Bizə də ləzzət eləyər, o cürəb olar, mehriban olsalar. Allah xoşbəxt eləsin, oğullu uşaqlı olsun. Xoşbəxt olsun. Allah xoşbəxt eləsin. Xoşbəxt olsunlar, ürəkləri necə istəyir, o cürə olsun. Deməli, mənim əzlərim, Fuad, bunu mən böyük bir fəxrlə deyə bilərəm. Qadasını alın Mirzənin. O, belə bir atalar sözü də var ki, inan Allaha, bəlkə də məni elə bir qəfəsdən buraxdılar. Bunun bir dənə, bir kəlməsi sözü mənim dünyaları sağdır. Bir də kölgün qalın olsun. Amin. Var olun, elimizdən əysi olma. Bax, belə olanları qadasın. Amin, var olsun. Bəkir, çox sağ ol. Allah razı olsun. Hamınızı salamlayıram. Var olun. Əvvəla, Qəndəf nənəsinin gözü aydın olsun. Nəvəsinin xeyir işini gördü. Allah həmişə nəvələrinin xeyir işlərini göstərsin ona. Ramazan mamam oğlu, gözün aydın olsun, minayə yengem, gözün aydın olsun. Həmişə balalarınızın xoş günlərini görəsiniz, sevinəsiniz. Balalar xoşbəxt olsun. Bütün həyatda olan gözəl günlər sizin olsun. Mehriban olun, şirin olun. Bir-birinizə dəyər verin, bir-birinizin qədrini bilin. Allah xoşbəxt eləsin. O deyirəm, ağıllı bala olmuş olsunlar. Allah xoşbəxt eləsin, oğullu qızda olsun, ürəkləri istəyən kimi olsun. Xoşbəxt olsunlar, xoşa qarşınlar. Xoşbəxt olsun, oğullu olsun. Var olun, dəyərli mamalar, hörmətli elimizin gözəl oğlanları, hörmətli əmlər. Hər zaman bax belə balalarınıza, subaylarınıza gözəl toylar olsun ki, amin. Ramazan da ailəsinin birlikdə gözəl bir iştirak edirsin. Deməli baba, gözəl bir yarış kərəm xahiş edirlər. Qarşıda, buyur. Buyur. Yeva! Bursun bəyimiz gəlimizdə məclisin yaraşığı.
sizləri var eləsin. Vay, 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 vay. Azərbaycan mətbəxinin ən şahı olan, doğrudan da bizlərə layiq olan gözəl bir plov, gözəl bir musiqi ilə məclisimizin aşını gətirək. Elə Azərbaycan musiqisinin də şahı olan mahnılardan bir qoxlayacağım. Sarı gəlin. Gəl. Sasımızı hörməzlər, gülü sulu üzməzlər, sarı gəl. Saçın uzun hərməzlər, günü solu üzməzlər, sar gəlin. Bu sevda nəyə sevdadır, səni mənə verməzlər. Neynim aman aman, neynim aman aman, sar gəlin. Bu sevda nəyə sevdadır, səni mənə verməzlər. Neynim aman aman, neynim aman aman, sar gəlin. Var ol Fah, var ol Fah, canın sağ olsun. Dəyər musiqiçilər, Allah toyumuzu mübarək eləsin. Bəyimizin dayılarının xalalarının şərəfinə qeyd eləyək. Balakəndən gələn dayılar var, xalalar var, gözlər aydın olsun. Dayılarından Aydın dayı, xoş gəlmişsiniz. Qədəmləriniz mübarək olsun. Nizirov dayı, xoş gəlmişsiniz. Gözümüz aydın olsun. O cümlədən Adil dayı, hər zaman qabalımıza, vətənimizə, bax belə gözəl toy yaşanan gözəl günlərə gələsiniz. Xahiş olunur, yaxın gələsiniz. O cümlədə xalalar var. Öz ailələrlə, öz evlatlarla bu gözəl toyumuzun yaraşığıdır. Kəlimət xalası, xoş gəlmişsiniz. Şamay xala, xoş gəlmişsiniz. Saqibət xalası, xoş gəlmişsiniz. O cümlədə Mehbarə, qoy hər zaman gəlişiniz gözəl günlərə, gözəl toylara. Amin ya Rabbi. Necə ki əmlər mamala təbrik elədilər, gözəl rəqs elədilər, dayıların da, xalaların da haqqı var söz demək, təbrik eləmək. Buyurun. Allah razı olsun. Balakandasın. Mən o qədər sevinirəm ki, vallahi billah, mən bura gələr gələndə elə biləm. Mənim bir burada bacım var, mənim burada yeznəm var, mənim Mənim bacım oğludur buna. Mən Allah onu, ya Rəbbim Allah. Nə deyib ki, Allah murazlarına nail eləsin. Oğullu qızlı olsunlar, ya Rəbbim. Bu dünyada nə Allah onlara arzu istəyib ki, Allah onlara nail eləsin. Başqa mən nə deyim ki ona? Sağ olsun. Bacım nədi həmçini, yezləmə də həmçini. Qoy onların nəyini görsün o. Sağ olun. Mən də həmçinin hamının şanlığına qoşuluram. Hamıya xoş gəldin deyirəm. Axşamınız xeyir olsun. Allah hamının canını sağ eləsin. Bugünkü gündə Ramazan süfrəsindəyik və bacımın süfrəsində. Qoy onların, nə deyirəm, arxada oğlunun xeyir işini görməyə onlara uzun ömür can sağlığı. Eşədə uzun ömür can sağlığı, ailə səadəti, oğlu qızlı olsunlar. Allah canınızı sağ eləsin. Özünüz istəyən kimi olsun, ya Rabbim. Nə arzuluyorsunuz ona nail olmazsa uzun ömür can sağlığı. Amin, ya Rabbim. Qaldı ki, yenə deyirəm, bu gələn qonaqlarımızın hamısını necə ruhu şad, Allah canlarını sağ eləsin. Ya Rabbim, can sağlığı. Hər bir kəsin evində belə xeyir işlər olsun. Sağ olsunlar, sağ olun. Bacalı, Allah xoşbəxt eləsin. Oğlu qızı olun.
Nə deyib, nə deyən, keçirən günümüz bugünkü olsun. Həmişə xeyir işlərə, yaxşı günlərimiz olsun. Sağ ol. Allah xoşbəxt eləsin Elşah. Oğullu qızdır, boya başa verir. Minəyə xalama gözün aydın deyirəm. Ramazana da gözün aydın deyirəm. Allah xoşbəxt eləsin sizi. Xoşa qarəyə. Sağ olun. Allah xoşbəxt eləsin. Bir oğullu uşaqlı olsunlar. Mənim bacımla yeznəmin zəhmətini itirməsinlər. Allah xoşbəxt eləsin. Allah xoşbəxt eləsin. Allah xoşbəxt eləsin. Allah xoşbəxt eləsin. Allah xoşbəxt eləsin xala oğlum. Allah canını sağ eləsin. Var olun. Allah mübarək eləsin. Qədəmləriniz hər zaman toya nişana. Gözəl bir musiqilərimiz. Hər birinizi xoş gördük. Həmişə toylara, gözəl günlərə gələsiniz. Qardaşımı görməyə də şad oldum. Bu dağlarda bar olmaz, heyvə olmaz, nar olmaz. Bu dağlarda bar olmaz, heyvə olmaz, nar olmaz. Bir gözəli sevmişəm, ondan gözəl yar olmaz. Bir gözəli sevmişəm, ondan gözəl yar olmaz. Qara gözlər, qara gözlər, qaşı gözü qara gözlər. Qara gözlər, qara gözlər, qaşı gözü qara gözlər. Aldı başımdan ağlımı, səndə olan qara gözlər. Aldı başımdan ağlımı, yarıda olan qara gözlər. Olsun mənim qardaşım, hey, hey. Sana vurdum gələ düşdü, adım dildən dilə düşdü. Sana vurdum gələ düşdü, adım dildən dilə düşdü. Məcnun oldum çərə düşdü, aldı canım qara gözlər. Qaşı gözü qara gözlər, qara gözlər, qara gözlər. Qaşı gözü qara gözlər, aldı başımdan ağlımı. Səndə olan qara gözlər, aldı başımdan ağlımı. Yarıda olan qara gözlər. Qardaşım, xoş gəlmişsən.
karşısında. Güzel sen şu mağını kaçırı kardeşim. Yerde göğde bilsin, benim yüreğim sensin. Derdim bana gelsin, benim yüreğim sensin. Yerde göğde bilsin, benim yüreğim sensin. Derdim bana gelsin, benim yüreğim sensin. Karşı karşı olmuş sanatkar. Yaba! Hey! Kardeşim yerine hava karş edilir. Sanatkarlar. Dursunlar.
Qardaşlar, sən gözəl bir mahnı xahiş edirlər. Leyla. Leyla. Ha, mənim Leylam. Hüsnün bəzəyir, ay, sənin məcnunun olam. Leyla, hüsnün bəzəyir, ay, sənin məcnunun olam. Leyla. Eşkimiz dansa da yarın doğransa da arzularım hasretiyle yollanmış.
Əzizlər, hamı rəqs eləsin, buyurun. Nə gözəl, Allah bərək eləsin. Heç qoşun qonaqlarımıza. Proqramımız biraz çox qabaqlar. Ücürü hesab edin. Allah bərək eləsin. Çox sağ olun. Heç qoşun hər birinizə. Çox sağ olun, var olun. Həmişə toylara gələsiniz. Ay, var olun, var olun.